Dünya gündəminə də nəzər saldıq, yenidən Cənubi Qafqaza qayıdırıq. Yeri gəlmişkən Müdafiə Nazirliyinin informasiyasını yenidən diqqətinizdə çatdırım. Amerika Birləşmiş Ştatlarının Ermənistanda keçirdiyi hərbi təlimlər, Fransanın Ermənistanı öldürücü silahlarla təchiz etməsi və Avropa İttifaqı tərəfindən Avropa Sülh Fondu adı altında Ermənistana ilkin mərhələdə 10 milyon avro dəyərində hərbi yardımın göstərilməsi işğalçı Ermənistanı bu kimi təxribatlar törətməyə həvəsləndirir və Azərbaycana qarşı növbəti müharibəyə hazırlaşdırılmasına dəlalət edir. Azərbaycan Müdafiə Nazirliyi bir daha çağırış etdi. Bu prosesləri, əməlləri dayandırmaqlarını istədi və nəticə etibarilə bir çağırış etdi. Çox açıq və sərt şəkildə. Azərbaycan Respublikası silahlı qüvvələrinin arsenalında olan bütün vasitələrdən istifadə etməklə özünü müdafiə məqsədi ilə lazımi cavab tədbirləri görüləcək, dedi Azərbaycan Müdafiə Nazirliyi. Nə baş verir? Müzakirə edəcəyi hüquq müdafiəçisi Əhməd Şahidov bugün studiyamızın qonağıdır. Əhməd bəy, xoş gəlmişsiniz. Axşamınız xeyir olsun. Bildiyiniz kimi, Louis Bono İrəvanda səfərdədir. Belə bir məqamda Ermənistan nəyəsə arxayın olur, bir kvadrokopter göndərir, kəşfiyyat xarakterli. Və bundan öncə də Kəlbəcərdə bir atəşkəs vəziyyəti pozulmuşdu. Və Müdafiə Nazirliyi də bütün bunlara cavab verdi. Dedi ki, bunun qarşısı alınmazsa, bu proseslər, əməllər dayandırılmazsa, Azərbaycanın cavabı çox sərt olacaq. Louis Bono niyə vurguladım? Birləşmiş Ştatların hərbi təlimləri ilə bağlı məqama da toxundu Müdafiə Nazirliyi. Bunu indiki məqamda bu şəkildə, açıq şəkildə, sərt deməsində Louis Bono-ya da mı bir mesaj idi? Birləşmiş Ştatlara bu məsələni çatdırın mesajı mı idi? Nə idi? Sizdən işidək. Bəli, Əli xan, mən də bütün ARV 24 izləyicilərini salamlayıram. Ümumiyyətlə, son həftələr ərzində regionda baş verən proseslər artıq açıq şəkildə göstərir ki, Azərbaycanla Ermənistan arasında sülh yaxın perspektivdə real görünmür. Tərəflər arasında artıq 10-cu sülh müqaviləsi şərtləri qarşı tərəfə təqdim olunub. Ermənistan da hər nə qədər Xarici İşlər Nazirliyi səviyyəsində sülh müqaviləsinin şərtlərini nəzərdən keçirdiklərini, Azərbaycana cavab verəcəkləri ilə bağlı görünən, yəni dırnaqarası pozitiv açıqlamalar versələr də, real odur ki, meydanda açıq təxribatlar davam eləyir və bu təxribatlar əslində son həftələr, son aylar ərzində Ermənistana verilən yeni hücum silahları, öldürücü silahların rəsmi Rəvana verdiyi bir yeni gücün təzahürüdür. Artıq xatırlayırsınızsa, bir neçə ay bundan əvvəl Brüsseldə Ermənistan, Amerika Birləşmiş Ştatları və Avropa Birliyi arasında üç tərəfli bir görüş reallaşmışdı və bu görüşdən öncə rəsmi Bakı dəfələrlə həm Amerika Birləşmiş Ştatlarını, həm də Brüsseli xəbərdarlıq elədi ki, bu üç tərəfli görüş əgər hərbi əməkdaşlıq sahəsində olacaqsa, Ermənistandan gələcəkdə hərbi yardımlar veriləcəksə, bu regionda yeni bir gərginliyə, yeni müharibəyə gətirib çıxaracaq. O zaman dövlət katibi Antony Blinken, Avropa Birliyi rəhbərliyi, Azərbaycan Prezidentinin cənab İlham Əliyevə telefon açaraq Azərbaycanı inandırmağa çalışdı ki, bu üç tərəfli görüş sadəcə iqtisadi, ticari əhəmiyyət daşıyır. Ermənistanın iqtisadiyyatını ayaqlandırmaq məqsədi ilə yardımlar olunur. Amma son həftələr, son müddət ərzində baş verənlər bir daha göstərir ki, bu yalan idi və artıq Ermənistana hərbi yardımlar gəlməkdədir. Həm Amerika Birləşmiş Ştatları ilə Ermənistan arasında ortaq təlimlər, həm Fransanın Ermənistana hərbi silahlar verməsi, hərbi maşınlar verməsi, ümumiyyətlə, Avropa Birliyinin Ermənistana 10 milyon dollar və bundan sonra da nəzərdə tuturan hərbi yardımları Hindistan, İran və digər mənbələrdən nümayəndənin Müdafiə Nazirliyinə yerləşdirilməsi. Bəli, bu artıq onu göstərir ki, regionda sülhdən maraqlı olmayan ABŞ və Qərb özünün maraqlarını həyata keçirmək üçün Ermənistanı istifadə edirlər. Burada az öncə dəyərli ekspertlərimiz bildirdi ki, yəni birbaşa hədəf Azərbaycan olmasa da, amma bu gərginlik, bu silahlandırma təbii ki, Azərbaycanı da təhdid edir, Azərbaycanın milli maraqlarını təhdid edir. Bu baxımdan da rəsmi Bakının narahatlığı və həm Ermənistana, həm də Ermənistana havadarlıq edən, Ermənistanı silahlandıran ölkələrə xəbərdarlığı çox haqlıdır. Çünki Ermənistanın qarşısında
hələ də faktiki olaraq düşmən ölkə kimi gördüyü bir Azərbaycan var. Tərəflər arasında sülh müqaviləsi imzalanmayıb. Ermənistan rəsmi şəkildə Azərbaycanın ərazi bütövlüyünü, sərhədlərinin toxunulmazlığını qəbul etmir. Ermənistan konstitusiyasında hələ də Azərbaycanın ərazilərinə iddialar qalmaqdadır. Hələ də şərti sərhəddə təxribatlar davam edir. İstər Tovuz rayonu istiqamətində, istər Kəlbəcər rayonu istiqamətində Azərbaycanın hərbi mövqelərinə hücumlar təşkil edilir. Kəşfiyyat xarakterli Azərbaycanın hərbi məkanında hücumlar var. Bu bir daha onu göstərir ki, Ermənistan hələ də 44 günlük 2-ci Qarabağ müharibəsindən, daha sonra 23 saatlıq sentyabrda baş verən, ötən ilin sentyabrında antiterror əməliyyatlarından dərs çıxarmayıb. Hələ də xarici faktorların dəstəyi ilə nələrəsə ümid eləyir. Üzdə güya sülh gündəliyinə sadiqdir, sülh danışıqlarına sadiqdir. Artıq bu şərtlər 10-cu paket şəklində davam eləyir. Bu bilinmir, bundan sonra 20-ci olacaq, 30-cu olacaq. Sanki vaxtı uzatmaqla paralel şəkildə Ermənistan silahlanmağa və aldığı o ölümcül hücum silahlarını təbii ki, birbaşa Azərbaycana qarşı istifadə eləyir. Hərçənd ki, ABŞ və Avropa Birliyi Ermənistanı silahlandırmaq da məqsəd əslində Cənubi Qafqazda Rusiyanın mövqeyini minimuma endirmək, Ermənistanın Rusiyadan hərbi asıllığını sıfıra endirmək və Ermənistanın özünü müdafiə qabiliyyətini artırmaq. Belə bir rəsmi açıqlamalar var. Çünki bugün Ermənistanın dövlət sərhədini faktiki olaraq Rus ordusu qoruyur. Ermənistanın iki ölkə ilə dövlət sərhədində Rus əskərləri dayanır. Ermənistan Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının üzvüdür və bu üzvlük çərçivəsində Ermənistan ərazisində iki rus hərbi bazası var. Belə bir şərtlər altında Ermənistan heç bir halda müstəqil siyasət yeridə bilməz və xüsusən də Nikol Paşinyan iqtidarı ki, ABŞ-ın, Avropanın təlimatları ilə hərəkət edir. Bu şərtlər altında heç bir halda açıq şəkildə Rusiyaya qarşı addımlar atıla bilməz. İlk növbədə Ermənistanın Rusiyadan hərbi asıllığını həyata keçirmək, Ermənistanı silahlandırmaq lazımdır. Daha sonra növbəti mərhələrdə Ermənistanın Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatından çıxarılması və bunun da ardınca rus ordusunun, rus hərbi bazalarının Ermənistandan çıxarılmasıdır. Bu ABŞ-ın və Qərbin, Avropa Birliyinin hədəfidir, məqsədidir Cənubi Qafqazdan bağlı. Amma bu planın həyata keçirilməsi ki, bugün baş verir, Ermənistan silahlanır. Ermənistan hələ də o revanşist, intiqamçı meyllərlə hərəkət edərək o silahları birbaşa Azərbaycana qarşı istifadə edir. Çünki digər qonşuları, Gürcüstan, Türkiyə, İrana qarşı Ermənistanın hansısa bir hərbi addım atmaq hədəfi və imkanları yoxdur. Bunu yalnız və yalnız Azərbaycana qarşı atır və bu baxımdan... Bir maraqlı məqam var, Əhməd bəy. Üzr istəyirəm, sözünüzü kəsdim. Buyurun. Amma Ermənistanda bir statistika aparıldı, sorğu aparıldı. Azərbaycanla müharibəyə, yeni müharibəyə hazırsızmı bir sorğusu keçirildi. Böyük əksəriyyət müharibə istəmədiyini etiraf elədi. İndi Paşinyan deyək ki, Paşinyan hakimiyyəti silahlanır. Fransadan öldürücü silah alır, Hindistandan alır. Birləşmiş Ştatlar da gəlir onlara təlim keçir ki, bu silahları necə istifadə eləmək lazımdır. Bəs o silahların arxasında kim dayanıb atacaq? Axı, əhali bir tərəfdən də deyir ki, müharibə istəmirik, müharibəyə hazır deyilik. Hələ 2-ci Qarabağ müharibəsində öldürülən, ölən erməni əsgərlərin bəzilərinin nəşi belə gedib evlərinə çatmayıb. Bəli. Həmin valideynlər bugün Ermənistan Müdafiə Nazirliyi qarşısında etirazlar edirlər. Bəs niyə həmin insanlar ayağa qalxıb təkrar Ermənistan hakimiyyətindən tələb etmirlər ki, müharibə olmasın, müharibə dayansın, bütün bu təxribatların qarşısı alınsın? Azərbaycanla sülh istəyirsə Ermənistan, elə əhalisinə səslənək buradan ki, əhali də, millət də Ermənistan hakimiyyətindən sülhü tələb eləsin, təxribatı deyil. Ümumiyyətlə, Jalə xanım, mən bu mənim şəxsi fikrimdir, amma erməni cəmiyyəti bir qədər miskin bir toplumdur. Həm borc içindədirlər, dalana dirənmiş bir vəziyyətdədirlər. Ortada 44 günlük müharibənin nəticələri var və dəmir yumruğun zərbəsini duyublar, görüblər. Amma yenə də hələ də o erməni toplumunun onurğa sütunu var. Yəni o yeni torpaqlar fəth eləmək, öz timsalında böyük Ermənistan, dənizdən dənizə Ermənistan, kilsənin təsiri var və 44 günlük müharibədə Azərbaycan qələbə qazandıqdan sonra, 23 saatlıq antiterror əməliyyatlarından sonra təbii ki, erməni cəmiyyəti onlar üçün acı olan bir reallıqla üz-üzə qaldı. Minlərlə erməni əskəri
zərərsizləşdirildi, qətlə yetirildi. Onların bir çoxunun cəsədi hələ də bilinmir haradadır. Və bu erməni cəmiyyətini iki hissəyə böldü. O müharibənin acı fəsadlarını öz həyatlarında hiss eləyən o ailələrin etiraz aksiyalarını biz xatırlayırıq. Nikol Paşinyanın baş nazirin ofisi qarşısında erməni anaları etiraz aksiyaları keçirdilər. Amma bir müddət keçəndən sonra yenə o revanşist güclər ki, Baqrat Qalstanyanın rəhbərliyi altında tavuş üçün hərəkat falan bu kimi hərəkatlar var. Amma Baqratın ətrafına cəmi 30 min adam yığıldı. Yəni var, yenə revanşist bir meyllər var, hər nə qədər xaricdən meyllərsə də. Kifayət eləyəcək Azərbaycanla heç bir halda, yəni bu müqayisə olunacaq bir məsələ deyil və növbəti müharibə artıq Ermənistan ərazisində baş verəcək və Ermənistanın bir ölkə olaraq suverenliyinin tamamən itirilməsinə gətirib çıxaracaq. Yaxşı olar ki, erməni xalqı, erməni cəmiyyəti bunu zamanında dərk eləsin və Ermənistan hakimiyyətinə bir dur desinlər, bu təxribatlara dur desinlər və Azərbaycan Müdafiə Naziri çox haqlı olaraq son xəbərdarlıqlarından birini eləyir. Yəni, bu kimi təxribatlar davam edərsə, Azərbaycan heç də buna səbirlə yanaşmayacaq və kifayət qədər sərt şəkildə buna cavab verəcək. Yəni, bu erməni xislətidir. Yəni, bu yenə nələrəsə arxayındılar, Amerika Birləşmiş Ştatlarından gələn ardıcıl ziyarətlər, nələrsə vəd edilir və bu vəd qarşılığında bəlkə də nələrsə də verilir, silahlar verilir. Ortaq təlimlər, kiçik miqyaslı ortaq təlimlər keçirilir ABŞ-Ermənistan orduları arasında. Bu, heç bir halda müzəffər Azərbaycanın, qələbə qazanmış Azərbaycan ordusunun qarşısında heç bir günlük belə müharibə aparmağa kifayət eləmir. Fransadan alınan o silahlar, inandırım sizi, bir neçə saat ərzində Azərbaycan ordusu tərəfindən məhv ediləcək, zərərsizləşdirəcək və sizin dediyiniz kimi ən müasir silahlar bugün Ermənistana verilsə belə, onu istifadə eləməyə personal yoxdur. Yox, əgər Amerika Birləşmiş Ştatlarının, Fransanın və digər ölkələrin hərbi kontingenti gələcəksə Ermənistana, bu artıq üçüncü ölkələrin müdaxiləsi deməkdir. Azərbaycan heç də tək deyil meydanda. Bizim Pakistan İslam Respublikası, Türkiyə Cumhuriyyəti və digər adını çəkmədiyimiz ölkələr var ki, Azərbaycanın yanındadırlar. Amma istənilən halda Azərbaycan ordusu artıq həm meydanda qələbə qazanmış, həm də psixoloji üstünlüyə malik bir ordudur. Və erməni cəmiyyətində keçilən o sorğularda da o həqiqəti dərk eləyən bir çox insanlar var, ermənilər var ki, onlar görürlər. Gündəlik həyatlarını görürlər, ölkənin iqtisadi durumunu görürlər, sosial problemləri görürlər, ordunun, mövcud olmayan ordunun bugünkü şəraitini görürlər və anlayırlar ki, Azərbaycanla heç bir halda yeni müharibəyə girmək olmaz. Bu, Ermənistanın artıq yeni ərazilər itirməsinə gətirib çıxara bilər. Yeni təxribatlar olarsa və Birləşmiş Ştatlarda dəstək olur Ermənistana. Bəli. Bir tərəfdən də necəsə Azərbaycanla güya sülhü dəstəkləyir kimi danışıqlarda iştirak eləyir. Rusiya buna hansı reaksiyanı verəcək? Dediyiniz məqamlar var idi ki, hərbi bazası yerləşir. Ermənistan ərazisindəmi gedəcək proseslər? Təbii, müharibə orada təbii, mı gedəcək? Təbii, və yəni, bu Qərblə Rusiyanın toqquşması, uzun müddətli proqnozlaşdırılan toqquşma Ermənistanın daxilindəmi baş verəcək? Bugün Ermənistan hakimiyyəti özünün atdığı addımlarla Cənubi Qafqazda yeni bir, ikinci bir Ukrayna senarisinə sanki yetişdirir. Bunu əslində Ermənistan vasitəsilə ABŞ və Qərb dairələri Avropa Birliyi həyata keçirir və məqsəd, birbaşa hədəf, birbaşa məqsəd heç də Azərbaycan deyil, daha böyük bir hədəf var ki, Rusiyanı Cənubi Qafqazdan sıxışdırmaqdır və Rusiyasız Cənubi Qafqaz yaratmaqla ABŞ və Avropa Birliyi Cənubi Qafqaza hakim olmaq istəyir. Avropadan Orta Asiyaya qədər uzanan böyük bir ərazi var. Cənubi Qafqazdan keçən Xəzər hövzəsi, Orta Asiya, bu tranzit xətti iqtisadi cəhətdən çox mühüm bir xətti və ortada bir Zəngəzur koridoru məsələsi var. Və bu Zəngəzur koridoru hələ ki Rusiyanın nəzarəti altında həyata keçirilməsi ilə bağlı bir üç tərəfli razılıq var. Xatırlıysa 10 noyabr 2020-ci il müqaviləsində Rusiya tərəflərdən biridir və Zəngəzur koridorunun açılmasında və onun təhlükəsinin təmin edilməsində Rus ordusu cavabdehliyi daşıyır. Bu müqaviləyə əsasən bugün əslində ABŞ və Qərb də Zəngəzur koridorunun açılmasında maraqlıdır, amma Rusiyasız Zəngəzur koridoru. Eynən. Əksinə Avropanın, Qərbin nəzarəti altında, təhlükəsizlik təminatı altında bir Zəngəzur koridorunun açılması ABŞ
görüşün istəyidir. Bugün Cənubi Qafqazda yeni bir geosiyasi qarşıdurma olacaqsa, bu mütləq şəkildə Zəngəzur koridoru üzərindən olacaq. Təbii ki, Rusiya bunu cavabsız qoymayacaq. Rusiya 10 noyabr müqaviləsinə görə tərəflərdən biridir. Digər tərəfdən də Zəngəzur koridoru Rusiyanın da özünün bölgədə nüfuzu deməkdir. İstənilən heç bir halda Rusiya bölgədəki maraqlarından geri addım atmayacaq və Ermənistanın kiçicik bir səhvi, bu silahlanma ki Azərbaycana qarşı davam edir, bölgədə yeni bir gərginliyə gətirib çıxara bilər ki, hərbi əməliyyatlar mütləq şəkildə, bir mənalı şəkildə Ermənistan ərazisində gedəcək bundan sonra. Aydın, çox təşəkkür edirik. Mən təşəkkür edirəm. Dəyərli fikirləriniz üçün. Belə hörmətli tamaşaçılar, bugünlük bizə ayrılan vaxt burada yekunlaşdı. Qismət olsa, sabah eyni vaxtda, eyni məkanda yenidən görüşəcəyik. Gecəniz xeyirə qalsın.